Odur ki ağlım kəsirə bu andan tamaşa eləməyə başlayırsınız. Eləyəcəm bura. Hörmətli qonaqları çox gözlətmirəm. Azərbaycan Dövlət Musiqili Teatrın rəhbəri, Azərbaycan Respublikası və Naxçıvan Muxtar Respublikasının əməkdar incəsənət xadimi, sənətşünaslıq üzrə fəlsəfə doktoru Əlqismət Lalayev. Əlqismət müəllim, buyurun, xoş gəlmisiniz. Hoş gördük, salamlayıram sizi. Hoş gördük. Hər vaxtınız xeyir olsun. Çok buyurun, əyləşin. Çox təşəkkür edirəm. Ve Respublikanın emektar artisti, o cümleden musiqili teatrın aktrisası Almaz Hanım Ələskərova. Buyurun Almaz Hanım. Hoş gelmişsiniz. Sağ olun, çok sağ olun. Salamlayıram sizi. Sağ olun. Görüşek de bir. Sağ olun. Mikrofonu verim, yok eyleşmeyin. Evvelce okuyun. Yaxşı. Necəsiniz? Yaxşı. Yaxşısınız. Çok sağ olun. Ümumiyyətlə sən, sizin verilişinizə gələndə. Sən də deyə bilərsin. Yəni bizim o dostluğumuz imkan verir ki, rahatca. Hə, sən verilişə gələndə mən həmişə burada səmimilik görürəm. Pozitivlik, səmimilik və gözəl rəng. Təşəkkür edirəm. Rəngarəng qonaqlarımız. Məmnuniyyətlə dinləyək sizin ifadənizi. Buyurun. Çox sağ olun. Qara gözünü gecələr haram yadıma sən düşəndə yolunu gözlədim hər ötən fəsildə quruyur dilim yadıma sən düşəndə olmadı kimsədən Respublikanın əməkdar artisti və musiqili teatrın aktrisası. Çox sağ olun. Almaz xanım. Hər biriniz xoş gəlmişsiniz, hörmətli qonaqlarım. Əvvəla təbrik eləmək istəyirəm bu günlərdə keçirilən premyera münasibəti ilə. Azərbaycanın doğrudan da çox görkəmli dramaturgu İlyas Əfəndiyevin Mənim Günahım əsəri əsasında, yəni premyera oldu, teatr tamaşa hazırlandı. Əqismət müəllim, sizin deyəsən, elə bildiyim qədər rəhbərliyiniz altında oldu. Bədii rəhbər siz idiniz. İdeya müəllifi və bədii rəhbər. Müəllif və bədii rəhbər çox gözəl idi və mən o premyerada çıxış elədim, yəni ki, tamaşa elədim. Çox xoşuma gəldi, zövq aldım. Ən əsası ki, tamaşaçı o klassik oyun tərzindən yorulan, haradasa eynilik, eynilik. Burada tam fərqlilik var idi. Bəli. Yəni tam fərqli idi əslində tamaşa. İdeya sizin idi deyə mən sizi alqışlayıram. Çox sağ olun. Çox alqışlayıram, gerçəkdən. Və bizim xalq artisti Müşküfə xanıma cansağlıq arzu edirəm. Çox gözəl şəkildə Nurcahan obrazının öhdəsindən gəldi. Əslində çətindir, bilirsiniz Almaz xanım nəyə görə? Çünki bu qədər zal dolu və cəmi 3 aktyor.
3 aktör bütünlükle çətindir. Bir var ki bütünlükle masa olur yani ki və bütün tamaşa boyu səhnədə. Və bütün tamaşa boyu səhnədə və insan həm də psixologiyasına təsir eləməlidir. Tamaşaçı durub yorulub getməməlidir. Bəli. Orada elə saxlamalıdır ki o həm tamaşaçı həyəcan keçirməlidir. Məsələn girişdə Nurcan xanım yəni də obrazın adı ilə deyək də Şükrə xanımın əyləşib bir neçə dəqiqə kofe içməsi prosesi var da. Amma o anda bir həyəcan da var. Bəlkə başqa aktrisa olsaydı, şəxsən mən tamaşaçı olaraq, tez başlayın da, nə oldu, nə demək istəyirsiniz? Amma Şükrəxan o qədər öhdəsindən gəlirdi ki... Səhnə bir aktrisanın olsa belə yaşantıları ilə dolu olanda... Həyəcanını yaşadırdı, mən gözləyirdim ki, nə olacaq, nə inəyəcək? Bəli. Alqışlayıram. Hətta gözləyən momentdə deyirsən ki, indi nəsə olmalıdır, nəsə indi bir şey olar, nəsə qorxarıq, nəsə... Yəni orada səbir lazımdır, yəni... Çox bir saatlıq idi deyəsən, hə? Bir saatlıq tamaşaydı. Pərdə bağlandı, dedim, indi cəmat, antraktolar, dağlar, nəsə. Bilirsiniz, insan yorulmadı o tamaşada. Yorulmadı. Mənə çox xoşdur bu sizin sözləriniz və deyim ki, mən doğrudan da premieradan sonra hər kəs haqqında belə xoş sözlər eşitdim. Hər kəsdən tamaşa haqqında belə xoş sözlər eşitdim. Və bu məni təbii ki, çox sevindirdi. Ona görə ki, uzun biz artıq... biz ötən mövsümdən, yəni haradasa ötən ilin may ayından biz başlamışdıq bunun məşqlərinə. Baxmayaraq ki, xronometrajdan azdır, baxmayaraq ki, 3 nəfər iştirakçıdır. Amma gördüyünüz kimi orada texniki vasitələrdən o qədər dəyiqli ilə istifadə eləmişdi ki, məsəl üçün, aktris əlini belə eləyən kimi saat dayanır və yaxud xronometri çəkilişlər var idi ki, orada bütün səhnə ilə o xronometri çəkilişlərin üst-üstə düşməsi, mətinlərin üst-üstə düşməsi, bunlar hamısı texniki hazırlıq prosesləri idi və 7 aya yaxın deyim ki, bu hazırlıq prosesləri keçdi. Səhnə tərtibatı da çox maraqlıdır. O yüzgünün qırılması çox xoşuma gəldi. Yəni, mənə yenilik kimi göründü. Hətta bir anlıq elə bildim ki, yüzgü doğruçudur. Orada gördüyünüz hər şey yenilik idi. Yəni, bizim teatr üçün. Bəli. Bizim teatr üçün hər bir şey yenilik idi və mən söhbəti nəyə əlavə eləmək istəyirəm. Bilirsiniz ki, o gözəl təmirdən sonra çox teatrımız görkəmini tamamilə dəyişəndən sonra estetik görkəmi o qədər gözəlləşdi ki və eyni zamanda biz teatrın adını dəyişdik. Teatr musiqili komediya teatrı yox. Artıq 4 ilə yaxını ki, Azərbaycan Dövlət Musiqili Teatrı adlanır. Yəni, burada bu bizə çox böyük imkanlar verdi ki, biz janr müxtəlifliyinə... Komediya biraz çərçivəyə salırdı. Bəli, ancaq komediya əsərləri qoyurduq və bu biraz çərçivəyə salırdı. İstər tamaşaçılarımızı çərçivəyə salırdı, istər aktorlarımızı, istər müəlliflərimizi. Amma musiqili teatr olduğundan sonra biz ciddi əsərlərə müraciət eləməyə başladıq. Məsəl üçün, bizdə Molière-in əsəri, Skapin'in kələkləri əsəri, Camoletti, Fransız Garniri əsəri tamaşaya qoyuldu. Axund, Mirzə Fətəli Axundzadədən Kimyagər əsərini biz səhnəyə gətirdik. Sonra bilirsiniz ki, Elçin ilk dəfə olaraq bizim teatra bir dramaturg kimi gəldi bizim səhnəyə. Baladadaşın Toyamama əsəri ilə. O da çox ciddi, çox gözəl bir komediya idi. Amma çox ciddi bir əsər idi. Onunla biz demək olar ki, buna doğru addımlarımızı biz möhkəmlətdik. Və nəhayət ki, mənim günahım əsəri tamaşaya səhnəyə gəldi və burada tamamilə dramatik janrda yazılmış bir əsər. Bilirsiniz ki, Azərbaycanda müxtəlif teatrlar var ki, musiqili dram teatrı adlanıbdı uzun müddət, amma musiqili dram janrında əsər qoyulmayıbdı bu teatrlarda və hazırlanmayıbdı. Və bu demək olar ki, ilk oldu və musiqili dram janrında, eyni zamanda balet tamaşa, baletlə tamaşanın vəhdəti, tamaşanın içərisində balet oyunları, və bütün bunlar, mən sizə deyim ki, imkan verdi aktorlarımızı yeni ampulada təqdim etmək. Bilirsiniz ki, biz Şükrə xanım Yusupovanı dediniz, biz Şükrə xanımla bizim Azərbaycan xalq artisti, şöhrət ordenli aktrisamız, gözəl aktrisamız. Çox gözəl aktrisamız. Biz hələ bir neçə il bundan əvvəl biz onun iştirakı ilə evlənmə komediyasını, Gogolun evlənmə əsərini qoyduq. Onda da yəni ciddi janrda biz işləmişdik, komediya idi, amma çox ciddi komediya idi yəni. Bizim ənənəvi komediyalardan fərqli idi. Və biz... Yəni, hırıltını və məsəkəni yığışdırdınız. Mən o sözləri heç sevmirəm. Mən indi jurnalistə mənim ixtiyarım var deməyə, bu mənim şəxsi fikrim. Yəni, o hırıltı və məsəkə aradan... O stereotipləri qırdınız. Tamaşaçı dəyişikliyi oldu mu? Bəli, bəli.
Bəli. Yani bilirsiniz, tamaşaçı kontingentindeki değişikliği. Biz birden bire tamaşaçılara, birden bire necə deyirlər, tamamilə üç çevirə bilməzdik başqa yöndə. Amma biz yavaş yavaş buna doğru gəldik. Amma sən bir dəqiqə soruşum, siz musiqili teatra necə gəldiniz? 85-ci ildə mən teatra qəbul elədilər məni, işə, yəni işləyirdim orada. Nəğməli Könül tamaşası ilə məni Hacı Baba Bağırov, Xalidə Xasilova, bir də Emin Sabitoğlu, Allah üçünə də rəhmət eləsin. Çox böyük sənət adamları idi, sənətkar idi. Onlar məni bu Azərbaycan Dövlət İncəsənət Universitetində mən çalış, oxuyanda. Kim bəyəndi sizi əsas, bax ilk olaraq? Onlarda üçü də, çünki. Çünki üçü də mahnı Emin Sabitoğlu, yazı Xalidə Xasilova, Hacı Baba Bağırov da aktor tərəfində, aktorluq tərəfindən. Üçü də mənə bəyəndilər. Mən gəldim teatra və iki ayın içində Nəğməli Könül tamaşasını, yəni Könülün adı ilə gedirdi tamaşa. Onu təhsil verdik və çox bəyənildi. Baş roldə siz idiniz? Baş roldə. Və mən qaldım o teatrda. Niyə ayrıldınız bəs? Nə vaxt ayrıldınız? İki il işlədim teatrda və nəsə o vaxt mənim... O şıltaq vaxtlarımı deyim ya, nəsə daha çox... Teatr sıxdı mı sizi? Mən teatr sənətini sevirdim, amma daha çox meyil bağlamamışdım teatr sənətinə. Və üst tutdum Rəşid Beybutov teatrına. Getdim, Rəşid müəllim də məni götürdü işə. Sizi niyə götürməsin? Hacı baba müəllim oradan işə götürür, oradan Əlqismət müəllim işə götürür. Oradan Rəşid Beybutov alır. İllər keçdikcə... Belə gözəl xanımı niyə bir... İllər keçdikcə hər zaman Əlqismət müəllimdən görüşəndə deyirdim, Əlqismət müəllim, teatr nesə gəlib mənim belə, beynimdə fırlanır. İkinci dönüşünüz oldu da musiqili teatra. Hansı tamaşa ilə gəldiniz? Mən teatra Amerikalı Kürəkən tamaşası. Hə, mən gəlib baxmışdım ona, çox xoşum gəlmişdi. Bir də Baladadaşın Toy Hamamı, yəni orada da rolüm var. Və mən Əlqismət müəllim, mənə çox dayaq oldu. Dedi, Almaz, gəl teatra, mən sənə inanıram, mən bilirəm ki, sən teatr adamısan. Əlqismət müəllim, inamla Almaz xanıma rol həvalə olundu. Amma illər keçmişdi, zaman keçmişdi. Öhdəsindən gələcəyini inanırdınız mı? Seriallarda görmüşdüm, televiziya verilişlərində görürdüm və amma Almaz xanımı hələ mən tələbə ikən, yəni illər birinci kursda oxuyurdu institutda, o zaman mən Naxçıvan teatrında çalışırdım və Naxçıvan poeziya teatrında Hüseyin Cavidin Uçurum əsərini hazırlayırdım. Bəstəkarı isə... Naxçıvanda da sizin mühtəşəm yaradıcılığı illəriniz olub və siz orada aktor kimi də çıxış eləmişsiniz. Aktor kimi və rejissor kimi, bəli. Əslində rejissor olmuşam, amma aktor kimi müəyyən rollər də oynamışam. Hüseyin Cavidin obrazını ilk dəfə Azərbaycan teatrında mən oynamışam. Bu uçurum tamaşasına hazırladığım vaat tamaşanın bəstəkarı, Allah rəhmət eləsin, Əməklər İncəsənət xadimi Elza İbrahimov. Və mən zəng vurdum Elza xanıma, dedim Elza xanım, bəs Anjeli mahnılarını orada kim ifa edir, necə, nətər? Biz söhbət zamanı, o dedi ki, çox gənc bir tələbədir. Dedim, Elza xanım, elə olsun, yaxşı olsun da, gənc tələbə. O Cavidi bilməz, o müəyyən söhbətlərimiz olmuşdur. Dedi, siz gəlin, baxın, qulaq asın, ondan sonra fikrinizi deyərsiniz. Və mən gəldim, Çapayev küçəsində yaşayırdı onda Elza xanım, Allah rəhmət eləsin. Və gəldim onlara, gəldim, düyməni bastım. Bir də gördüm ki, bir balaca arıq, çox balaca acılız bir qız açdı qapını. Mən dedim, ev adamlarından da yəqin ki, keçdim içəri, Elza xanım dedi, bəli, bəli, sizi gözləyir. Keçdim. Və dedi, tanış ol, sizi Anjel budur. Dedim, bu Anjeldir. Neçənci kursda oxuyursan, birinci kursda. Sonra heç zaman keçmədi. Alim Qasımovdan çox gözəl bir dueti vardı. Onu gördüm və çox da bəyəndim ifasını. Orada da bəyəndim ifasını. Və Almaz xanımdan oradan bizim, necə deyələr, dostluğumuz yarandı. Və illər uzunu üstündən artıq, görün, neçə illər keçib. İndi mən il demirəm, Almaz xanımın. Cəman qızam. Və sonralar da ki, o televiziyada çıxışlarını, mən bilirdim ki, Almaz xanım da, yəni səhnədə alınar, səhnə sevir insanları ki, daxilə bayaq dedim ki, energetikası gözəl olsun. Tamaşaçını ovlamalıdır. Energetikanı ötürə bilsin tamaşaçıya, tamaşaçını əldə saxlaya bilsin. Və heç təsadüfi deyil ki, demək gəldi Baladadaşın Toy Hamamı əsərində ana obrazını çox gözəl oynadı. Amerikalı Kürəkən əsərində çıxış elədi və ötən mövsümdə ilin ən sevilən aktrisası adına mükafatına, nominasiyasına layiq görüldü. Bu yaxınlarda
dünən bir yazı oxudum teatrların təhlili ilə bağlı. Narazılıq nə idi? Ümumilikdə Azərbaycan teatrında daha çox klassikaya müraciət olunması ilə bağlı. Yəni, klassik əsərlər gözəldir. Amma klassik əsərlər bugünkü günümüzdə nə dərəcədə səsləşir? Nə qədər insanlar öz problemini, haradasa öz içini, ruhunu o səhnədə görə bilirlər? Gözəldir klassika. Bəs çağdaş ədəbiyyatımız var. Niyə yol tapmır teatrlar? Klassika elə onunla gözəldir ki, o bugünkü gündən səslənir. Elə bir əsər ola bilməz ki, biz ona klassik əsər deyirik, amma bugündən səslənmir. Belə şey ola bilməz. Yox, amma rejissorun da yönüsündən asılıdır. Rejissor onu bugünkü həyatla görməsə, bugünkü həyata onu yönətməsə, mümkün deyil, onu işləyə bilməz. Yəni, bugünkü günümüzün nəbzini tutan əsər, mən inanmıram ki, hansısa bir klassik əsərdə o olmaz. Artıq 8 ildən yuxarıdır ki, musiqili teatrda çalışıram və mən görməmişəm ki, gözəl bir əsər. Gəlsin bizim teatra. Aha, bu başqa dərddir, bu başqa problemdir. Gəlsin bir teatra, amma teatr desin ki, yox, bu olmaz. Məsəl üçün, mən indi Əli Əmirli ilə çox gözəl bir əsər üzərində işləyirik. Və deyim ki, çox nəyə görə demək istəmirdim? Biz hələ iş prosesindəyik və Üzeyir Hacıbəylinin musiqisi əsasında hazırlanacaq bu əsər. Deyim ki, əsər Ceyhun Hacıbəyliyə həsr olunmuş bir əsərdir. Bunun da ideya müəllifi mənəm. Ay, nə gözəl. Və Ceyhun Hacıbəyli bilirsiniz ki, möhtərəm prezidentimiz onun yubileyinin qeyd olunması haqqında sərəncam imzaladı. Biz Ceyhun Hacıbəylini o qədər tanımırıq və biz onun həyatını öyrəndik. Əsərin quruluşunu da bizim Əməkdar İncəsənət xadimi Mehriban xanım Ələkbərzadə verəcək. Və deyim ki, iş prosesi gedir. Mən əslində bu barədə razı istəmirdim. Uğurlar arzu edirik. Düşünürəm ki, herhalda maraqlı olacaq. Yəni, yaxşı, onu söhbəti nəyə gətirdim? Yaxşı əsərdən heç bir teatr imtina eləməz. Təbii, bu, yenə söyləyirəm, reklamlara keçəcəyik. Gerçəkdən bugün çağdaş ədəbiyyatımızda kimsə inciməsin. Çox təəssüf ki, klassikləri, belə deyilə, vurub yıxırlar bəzən gənclər, klassikləri bəyənmirlər. Məsələn, 60-cı illər ədəbiyyatını bəzən qəbul eləmək istəmirlər. Postmodernistlər dediyimiz bir nəsil yarandı. Ədəbiyyatı yəqin ki, hər biriniz bilirsiniz ki, necə idi vəziyyət. Amma gözəl, qəbul eləmirsən, etmə, bu sənin fikrindir, tənqid etmək sənin haqqın. Amma hansı əsəri gətirib ortaya qoyursan, sən yaz, gətir, gətir, ver musiqili teatra, gətir, ver akademik milli dramatik və yaxud hansı teatr. Qəbul etməsələr, o zaman sən deyilən ki, mənim əsərimi qəbul etmə. Gətirib ortaya bir şey çıxardın, hörmətli yazarlar, ədəbiyyatçılar. Yəni, elə mən haçan eşidirəm, Əli Əmirlinin adını eşidirəm, Allah onun canını sağ eləsin. Çox az belə bir neçə nəfərin adını eşidə bilərəm ki, çağdaş ədəbiyyatdan kimlərsə əsərlərə oynanılır. Bu günah, yəni teatrların deyil, ədəbiyyatımızın özündə. Bugün Azərbaycan teatrının uğurları o qədərdir ki, hər gün yeniləşən afişalar, hər gün premyeralar, hər gün yeni əsərlərin tamaşaya qoyulması, qastrollara getməsi, xarici dövlətlərə. Dünənə qədər Azərbaycan teatrı hər hansı bir xarici ölkəyə gedəndə mən xatırlayıram ki, 90-cı illərin sonlarına yaxın, üzr istəyirəm əvvəllərində, Akademik Milli Dram Teatrı Türkiyəyə, sonra isə Almanyaya səfər edəndə bütün Azərbaycan bu barədə danışırdı ki, Akademik Teatr Almanyaya gedir, Türkiyəyə gedir. Amma bu günləri Qax Teatrı, Mingəçevir Teatrı, Gəncə Kukla Teatrı, yəni bütün bunların hamısı qastrollardadır, xarici səfərlərdədir, festivallardadır. Bu elə belə deyil. Doğru, haqlısınız. Əlqis Məhəm, davam eləyərik, bir dənə reklamlara bağlanaq, davam eləyəcək, hələ zamanımız var. Siz Ağlım Kəsir verilişini Azərbaycanda bir nömrə olan çox yüksək keyfiyyətli uşaqlarınızı zövqlə geyindirə biləcəyiniz Kids World Mağazlar Şəbəkəsinin baş sponsorluğu ilə baxırsınız. Kids World Mağazlar Şəbəkəsi şəhərimizin müxtəlif ünvanlarında yerləşir. Gedin, övladlarınızı zövqlə geyindirin. İnanın ki, ürəyinizcə olacaq. Çünki Türkiyədən gətirilmiş pambıq parçalar, kətan parçalar və ayaqqabılar, idman geyimləri, ev geyimləri, hər bir şey Kids World Mağazlar Şəbəkəsində də az sonra yenə məkanda olacaq. İlhamlan və ilhamlandır. Heyrətlən və heyrətləndir. Ata, ana, heç xəbərimiz yoxdur. Kidsworld-də bütün qış geyimlərinə 70%-ə qədər endirim var. Heç də təəccüblənməyin, düz eşitdiniz. Hələ də övladınızın qarderobu qışa hazır deyilsə, yeni mövsüm kolleksiyası ilə Kidsworld bütün uşaqların yolunu gözləyir. Əziz valideynlər, övladlarınızın qış geyimlərini 70%-ə qədər indirimlə Kidsworld-dən əldə edin. Kidsworld-lə yürüyün, sevgi ilə böyüyün. Müzik
Saçlarım zedelerden daha güçlüdü. Gurutmadan da, forma vermeden de. Çünkü yeni Pantin, ağıllı Provi formülası ile zayıf nükteleri tapır, saçlarımı son santimetrene kadar güçlendirir. Güçlü saçlar, Pantin saçı. İndi daha serfeli olan yeni büyük kablaştırmamızı keşfedin. Pantin. Yalnız indi 8 sevdiğiniz məhsuldan ibarət olan inanılmaz dərəcədə sərfəli təklif cəmi 1 manat 80 qəpiyə McDonald's restoranlarında. Öz şəxsi menyunuzu yaradın və hər gün ləzzət alın. Yüksək keyfiyyət, münasib qiymət. McDonald's-da görüşənə dək. Zərif göz ətrafı dəriyə xüsusi qulluq lazımdır. Gözlərdə makyajı silmək üçün Nivea 2 qat effekt. Güləvəri cövhərli tərkibi ilə suya davamlı tuşu effektiv və zərif şəkildə silir. Zərif dərini qıcıqlandırmar. Xüsusi baxımısına Nivea ekspertlərindən. Həyatda hər zaman daha yaxşısını istəyirəm. Və istədiyimi alıram. Çünki daha yaxşısına layiqəm. Sizin kimi. B-Side texnologiyası ilə papiya tualet kağızının təkcə bir üzü deyil, arxa üzü də ön üzü kimi keyfiyyətlidir. Məhz buna görə papiya tualet kağızı ekstra dolğundur. Papiya, çünki siz daha yaxşısına layiqsiz. Ağ saç olmadan davamlı rəngin sirri nədədir? Krem boya Garnier Color Naturals saçları boyanma zamanı və boyamadan sonra qidalandırır. 3 yağ saçları sürətlə qidalandırır, parlaq və davamlı rəng uzun müddət qalır. Saçlar ipək kimidir və ağ saç yoxdur. Krem boya Color Naturals. Garnier'dən. Hayat korkutmaz beni, yanımda sen varsın. Düşersem sen kaldırırsın, ağlasam hiç sen duyarsın. Sen sırdaşım, sen her yaşam, sen en iyi arkadaşım. Uçarız kaçarız, alt üst ederiz. Dünya tek, biz ikimiz. Tək sən varsan, yaxşı ki varsan, mənə ən yaxın rəfiqəm qədər yaxınsan. Moped. Ləkələr əleyhinə sınanmış dezodorant axtarırsan, Nivea-nı sına. Qara ilə qara, ağ ilə ağ olaraq qalır. Görünməz müdafiə dezodorantı Nivea ekspertlərindən. Bizi irəli aparan nədir? Bizi daha yaxşı edən nədir? Bizi biz edən nədir? Təsəvvür etdiklərimiz. İmkanlarla dolu dünya təsəvvür et. Kəşf edəcəyin, dərk edəcəyin, səni gözləyən imkanlar. Onları dəyərləndir. Onlardan faydalan, sual ver, cavab tap, araşdır. Dünyanı dərk et, o sənin olsun. Yeni yollar kəşf et. Gör, onlar səni hara aparacaq. Yeni məkanlar, yeni insanlar. Yeni təcrübələr, yeni fikirlər. Hər günün sevinclə dolsun. Yenilik sevinciylə. Həyatı daha dolğun yaşa. Özünü üstələ. Axtar, öyrən, irəllə, dayanma. Heç vaxt etmədiklərini et. Heç vaxt görmədiklərini gör. Bax, nələr mümkündür. Bax, səl. Faberlik və Valentin Yudaşkin xanımlar üçün yeni ətir təqdimidir. Öz cazibənizin ətrini Faberlik kataloqunda tapın. Yeni alıcılar üçün super aksiyada iştirak edin. Görünməz müdafiə dezodorantı. Sənin görünüşün nəzarət altındadır. Qara ilə qara, ağ ilə ağ olaraq qalır. Görünməz müdafiə. Nivea Men-dən. Bugün qonağımız Ernal Açındır. Gəlin az miqdarda ferinin nə qədər qab yuya biləcəyinə baxaq. Ferinin köpüyü bitmir ki, bitmir. Çünki ferinin hər bir damcısı uzun müddətli təsirə malikdir. Və çoxlu-çoxlu yağlı qab yuyur. Feri sübut elədi ki, o sərfəlidir. Feri o qədər sərfəlidir ki, bitmir ki, bitmir. Yeni ildə süfrələr şənlənir, kirli qablar feri ilə təmizlənir. Ata, ana, heç xəbərimiz yoxdur. Kidsworth də bütün qış geyimlərinə 70%-a qədər endirim var. Heç də təəccüblənməyin, düz eşitdiniz. Hələ də övladınızın qardirobu qışa hazır deyilsə, yeni mövsüm kolleksiyası ilə Kidsworth bütün uşaqların yolunu gözləyir. Əziz valideynlər,
Övladlarınızın kış giyimlerini 70% kadar indirimle Kidsworth'dan elde edin. Kidsworth'le yürüyün, sevgiyle büyüyün. Bak neler mümkündü. Bak sen. Salam. Həmişəki kimi olduqca maraqlı xəbərlərlə qarşınızda mən Mətanət. Deyirlər, hər nə alsan, onun kredit qiyməti nağd qiymətindən baha olur. Hazırsız? Magnit buna son qoydu. İndi istədiyiniz məişət texnikasının nağd dəyərini ay bayı ödəyəcəksiniz. Bir dəqiqə, bu son deyil. İstənilən məişət texnikasını 25% endirimlə əldə edə bilərsiniz. Bir dəqiqə. Bu da son deyil. Endirimli kreditlə əldə etdiyiniz məişət texnikasının üstündə əlavə hədiyyə də alacaqsınız. İnanılmazdır. Onda 012-464-7716 nömrəsinə elə indi zəng edin və bu yeni şərtlər haqqında daha ətraflı öyrənin. Beləliklə, heç bir əlavə xərc etmədən televizorlar, soyuducular, paltaryanlar, notebooklar, planşetlər və digər məhsulları 25%-dək indirimlə əldə edib, məbləğini hissə-hissə ödəyə bilərsiniz. Unutmayın, üstündə hədiyəniz də var. Telefonu qeyd etdiniz, təkrar edirəm. 012-464-7716. Zəng edin və özünüz soruşun. Verilişimizin baş sponsoru Kidsworth mağazalar şəbəkəsidir. Kidsworth mağazalar şəbəkəsi ölkəmizdə 7 ildir ki fəaliyyət göstərir. Mağaza demək olar ki, yeni doğulan körpədən 16 yaşa qədər uşaqlara fəaliyyət göstərir. Burada müxtəlif geyimləri əldə edə bilərsiniz. Ziyafət geyimləri, idman geyimləri, ev geyimləri, müxtəlif oyuncaqları siz Kidsworth-dən rahatlıqla ala bilərsiniz. Telefon nömrələrimiz 012-409-80-80, 050-409-80-80, Ulduz 80-80. Onu da söyleyeyim ki, Kidsworth'da gözəl-gözəl müxtəlif oyuncaqlar da var. Kidsworth'a gedin, oradan ürəyiniz istəyəni seçin və alın. Kidsworth'lə yürüyün, sevgiylə böyüyün. Əziz tamaşaçılar, reklamlardan sonra yenə bu məkandayaq. Çox hörmətli qonaqlarım var. Bir daha onları sizə təqdim eləmək istəyirəm. Musiqili teatrın direktoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru, Azərbaycan Respublikası və Naxçıvan Muxtar Respublikasının əməkdar incəsənət xadimi və mənim dostum, xətrini çox istədiyim, çox hörmət elədiyim insan Əlqismət Lalayev və Respublikanın əməkdar artisti, musiqili teatrın aktrisası Alvaz Qalım Ələskərova. Hər biriniz xoş gəlmişsiniz, teatrlarımızdan danışırıq. Bir daha təbrik elədim bu günlərdə keçirilən premyera münasibəti ilə dramaturq İlyas Əfəndiyevin Mənim Günahım əsərini səhnələşdirdi musiqili teatr, bədii rəhbər, ideya müəllifi Əlqismət Lalayev, uğurlar arz edirəm. Almaz Hamda yeni bir, deyəsən, tamaşa üzərində işləyir. Tamaşalarımız çoxdur. Çoxdur. Hamısında yer almışsınız kimi, siz, hə? Molla Nəsrəddində oynayıram. Molla Nəsrəddinin 5 arvadından biriyəm. Hansısınız? Birincisi, axırıncısı? Təmənnayəm, təmənna. Neçənci arvaddır o? Ortalarındadır o. Əlismərim, ya birinci yaş olur, ya da axırıncı ortalarındakı nə idi? Ortadakı, ortada itib bakır. Orada hər rolun öz obrazı var. Yəni, bu... Hələ belə deyil də, yəni, hamı birdir, hamı birdir. Əsas odur ki, Molla Nəsrəddin kimi bir kişinin 5 arvadından biridir. Əsas odur ki, əsas odur. Bir də Arşın Malalanı biz yenidən bərpa eləyirik. Arşın Malalan çoxdan da oynanmır bizdə, amma indi yaxşı versiyada, yaxşı belə çox məşqləri gedir. Çekip kopardım.
okuduklarınızdan birini okuyordu. Canlı. Ha canlı. Oy. Okuyordu dediyse Amerikalı kürekende okuyordunuz da böyle. Ha, Amerikalı da okuyordum ha. Gülleri çok sevirem, mene gül getir mi sen? Ruhuma bəxşelədin, güllerin ətrini sen. Baxmayın siz yaşıma, ne olup göz kaşıma, ot salıp ot söndüren gözlerimin, gözlerimin yaşına. Ha, bu mahnını orada ifade ediyorum. Ramiz Mürşli'nin musikisidir. Çok, çok güzel mahnıları var. Şey o kadar güzel. Ramiz Mürşli'nin çok güzel musikileri var. Yani, o kadar o eserde musikiler ha, böyle adamın... Bir şey vardı yadından çıktı dergi söyleme. Bu sahnede yadından çıkanda ne inirsiniz? Sahnede ah, obrazdadır. Bilirsiniz necə. Sahnede obrazdadır. Sahnede söz yaddan çıkmaz. Elbisem olur. Da. Olur söz yaddan çıkır. Olur da biz de insanız. Olur insan çıkır. Olur böyle bir şey ki. Yüz tane fikir var elime ama... Gerek profesyonel olasın. Artık biz profesyonel sahnedeyiz. Artık biz profesyonel sahnedeyiz. Biz o momenti ele bir çıkmalıyız situasyonun. Hiç vakit insan... Aktördan aktöre beli, çok fark var. Ben deyim ki Almaz Hanım diye söz. Ben hiç vakit söz yadımdan çıkmaz. Ha. Yani tesavvür edin ki 30 yıl bundan önce ifa ettiğim rolün sözlerini ben bir defa geçsem ezber bilirim. Eksperim de obrazı yaradın da. Ya Almaz Hanım'ın özüyle ya Afa Hanım'ın özüyle. Neyse bir şey... Niye de yok ki? Vallahi ben zaman size deyim, geçir. Belki sonra bir 10-20 zaman sonra geçir, peşim olacağım. Çok güzel sual veririz Röşane Hanım. Çok. İşlerin, ben çalıştım buna ama işlerden imkan tapmak mümkün değil. Ha, bu yani teşkilatçılık işleri, işler istemek meş zamanı kimse zey vurur, kimin seçine yarım alsan, nese iş görmelisin. Yani en azı tarihte biz... Qabilsin, Naxçıvan'da yaratmışsınız. Bak gözlük artık obrazda. Artık Cavid obrazıyla ben tarihteyim. Musiqili teatrda da neyse bir şey yaradı. Bak biz tamaşaçılar istəyirik sizden. Bilirsiniz, musiqili teatrda bugün yaranan her bir eserin altında tabii ki mənim imzam gelir. Tabii. Ve onların her birisinin... aktörlerin oyunundan tutmuş, tamaşaların yaranması, rejissor işi, bunların hamısına nəzarət eləmək, bunların hamısını mən bir peşekar rejissor olarak eyni zamanda çok peşekar tamaşaçıyam. En azından tamaşaçı kimi mənim fikirlərim keçərli olur rejissorların yanında, aktörlerin yanında ve ona göre de mən düşünürəm ki eğer bu tamaşaların her biri gözəl alınırsa bu elə benim uğurumdur, bu benim qələbəmdir. Ve deyim ki, Afa xanım bir defa çok güzel tutmuştu. Her bir o bir çıxışında dedi bunu. Ve doğrudan da çok güzel qeyd elədi ki, uğurlu bir tamaşadan sonra benim gözlerim yaşarır. Mən onunla xoşbəxt oluram.
Mən onunla o dəqiqələrdə elə bilirəm, elə burada səhnədə də mənəm, rejissor da mənəm. Yəni o həyəcanları içimdən keçirib o qədər kövrəlirəm ki, inanın ki, o anlarda sadəcə olaraq xoşbəxt olmamaq mümkün deyil. Əksinə, qəribə sizin teatrın bir ab havası var. Məsələn, başqa teatrlar inciməsin. Mən çox bütün teatrlarda, yəni gedirəm, premyeralarda, tamaşaçı kimi. Və sizin teatrda sanki qısqancılıq da azdır. Nəyə görə deyəcəm? Məsələn, Hacı Baba Bağırov rəhbər olanda nə qədər gənclərin əlindən tutdu, gətirdi səhnəyə. Siz özünüz nə qədər insanlara meydan verdiniz? Nə qədər insanlara? Ondan qabaq olanlar və yaxud məsəl üçün Bəşir Səfəroğlu var idi, Lütfəli Abdullayev var idi, yəni çoxları var idi də, hansı ki, yəni bu teatrın, yəni ki, belə deyim də, özünü qoyan insanlardan idi hamısı, qarifələr idi. Bilirsiniz, mən sizə bir söz deyim. Amma elə bir sanki o ab hava, yəni Afa xanımın adını çəkdiniz də, sanki o ab hava davam edir, qısqancılıq yoxdur. Bilmirəm, siz onu necə idarə edir, amma bugünkü gündən deyim, o idarəçiliyiləndir mi? Bu illər uzunu gələn bir proseslərdir ki, davam edir. Şəmsi Bədəlbəlini Allah rəhmət eləsin. Bu günləri musiqili teatr indiki ömrü üçün və çox şöhrət qazanması üçün, insanlar arasında sevilməsi üçün Şəmsi müəllimə, böyük teatr təşkilatçımıza, Azərbaycanın xalq artisti Şəmsi Bədəlbəliyə çox minnətdardır. Ona görə ki, o atmosferanı elə bir o qurmuşdu o teatrda. Təsəvvür eləyin ki, Lütfəli Abdullayev, Nəsibə xanım Zeynalova, Bəşir Səfəroğlu, yəni bir sıra çox tanınmış aktorlar, onların yerini əvəz eləyənlər sırasında da yenə də Siyavuş Aslan gəldi, Afeliya Aslan gəldi, Nəsibə Zeynalova, qeyd elədim bayaqları. Hacı Baba Bağırıb o nəsil təzdən davamçılar oldu və onların ətrafında bilirsiniz, teatrda çox vacibdir ki, Axsaqqal Ağbirçə yeri bilinsin. Ay bacı, sen bu yardım elinizi bize uzatabilirsiniz mi? Aman elimi uzatırım benim. Döşer kapımıza döşer. Onu istemiyorum. Mal almak istemiyorum bu adam. Onu döş kapı. Sen medeni dilde daha iyi. Ay sağ ol. Ben başa düşürüm. Ay sağ ol be. Yardım elinizi. Bizə uzadabilərsiniz. Hə, bu mədəni dildə danışır, sən də məhə başa salmırsan. Çox məşhur rus dramaturgundan bir dəfə deyirlər ki, biz səni təbrik edirik, sənin tamaşana heç bir bilet qalmadı, bütün biletlər satılmışdı. Doğrudan da sən çox xoşbəxt insansan ki, tamaşanda bir bilet belə tapmaq mümkün olmadı. Əslində, rus dramaturgu çox belə pesimist şəkildə cavab verir ki, əslində, mən xoşbəxt insan deyiləm, mən həm də bədbəxt insanam ona görə ki, demək ki, mən insanın, tamaşaçının problemini səhnəyə gətirə bilmədim. Hələ o problem durur ki, tamaşaçılar bu qədər teatra axır. Yəni, nəyə demək istəyirəm? Səhnə həm də tamaşaçının öz problemini, öz dərdlərini gördüyü yerdir. Bu baxımdan biz teatrlarımızı xoşbəxt, yoxsa bədbəxt hesab edə bilərik. Necədir vəziyyət, Əlqismət müəllim? Bilirsiniz, səhnədə tamaşaçı gəlir, yenə də tamaşadan tamaşaya fərq var. Tamaşaçı gəlir düşünmək üçün, müəyyən ciddi bir əsərə baxır. O, həmən tamaşaçıdır ki, artıq o əsər haqqında müəyyən məlumatı var. Bilir ki, orada onu düşündürən problemlərə cavab tapa bilər, onu düşündürən aktorla görüşə bilər, onu düşündürən fikirləri oradan səsləndirəcəklər və ona görə bu əsərə baxmağı lazım bilir. Tamaşaçı da var ki, istirahat eləmək istəyir, istəyir gözəl rəqslər olsun, gözəl ifalar olsun, musiqi olsun. Yəni, ona görə tamaşaçını fərqləndirmək fərqli tamaşaçı olur. Amma qaldı tamaşaçı gəlir tamaşaya ya bədbəxt olur, ya xoşbəxt olur. Bunu artıq tamaşaçı özü bilir. Amma hər halda qoyulan əsərlərdə günün aktuallığı ilə səsləşməsi məsələsi də var. Mənim üçün gözəl tamaşa odur ki, tamaşaçı o tamaşada həyəcanlanır. Mənim üçün gözəl tamaşa odur ki, 2 saat ərzində mi, 1 saat ərzində mi, saat yarım ərzində mi tamaşaçı müəyyən problemlərini unudur. Tamaşaçı qıtlığı yaşayan səhnələşdirilmiş əsər olubmu heç? Ümumiyyətlə, tamaşalar var, təbii. Tamaşalar var ki... Günahı kimdə görürsünüz? Rejissorda düzgün yozum verilməməkdə mi, yoxsa
Tamaşaçı həmişə mənim haqlıdır. Ona görə birbaşa olaraq tamaşaçını heç vaxt günahlandırmaq mümkün deyil. Əgər tamaşaçı teatra gəlmirsə, düzünü deyim ki, mən bu suala cavab verməkdə çətinlik çəkirəm. Nəyə görə? Bizdə həmişə tamaşaçı var. Bizdə tamaşaçı problemi olmur. Və hər zaman bizim zalımız doludur. Ona görə o dediyiniz sual... Başqa teatrlara heç gedirsiniz mi, Əlqis Məhmədli? Bəli, mən Akademik Teatrın tamaşalarına baxıram. Heç zalı yarımçıq tərk elədiyiniz anlar olub mu? Yox, mən ən azından... Etika xatirinə əyləşmişsiniz? Yox, ən azından mən dostlarım tamaşaya əvvələ axıra qədər baxmaq lazımdır ki, nəyin pis, nəyin yaxşı olduğunu biləsən. Hətta pis tamaşaya belə axıra qədər baxmaq lazımdır. Amma tamaşaçının düşüncəsini də zorlamaq olmaz. Şəxsən mənim zalı yarımçıq tərk etdiyim tamaşa olub. Gəl, baxardınız, bəlkə axırda elə bir gözəl nüansı olacaqdır ki, o bütün tamaşadan alacağınız zövqü həmən nüans bitirəcək. Yəni, heç bir həyəcansız, filansız tamaşada son nə ilə qutara bilər ki? Ola bilər, ola bilər. Ona görə hər bir şeyə axıra qədər baxmaq lazımdır. Axıra qədər baxıb peşman olmaq lazımdır. Axırda? Yox, elə deməyin. Bilirsiniz, tamaşaçı kimi siz danışırsınız, təbiidir. Gəlirsiniz, baxırsınız və deyirsiniz, bu pisdir, bu yaxşıdır. Bu söz deyil. Bu pis sözü söz deyil. Ona görə ki, orada biləsiniz, aktorların nə qədər zəhməti var, rejissorun nə qədər əziyyəti var, səhnə ən azından texniki işçilərin nə qədər böyük zəhmətləri var. Bu teatrın mətbəxi, necə televiziyanın mətbəxi tamaşaçı, biz hazır məhsulu veririk tamaşaçıya. Tamaşaçının heç bir günahı yoxdur və tamaşaçının zövqü körlanmamalıdır. Bəli, amma siz də deyirsiniz ki, biz yarımçı qoyub gedirik. Yarımçı qoymaq lazım deyil, axırda necə yaxşı bir şey olacaq. Axırda yaxşı olacaq. Amma inanın ki, mənim Almaz xanba sizə deyim, yəni siz də aktrisasınız səhnədə. Bax, məsələn, aktrisa olub ki, ümumiyyətlə, obrazı yaşamaq lazımdır. Bəli, bəli. Yaxşı ki, yəni musiqili teatrda, gerçəkdən musiqili teatrda mən sona qədər oturmuşam. Biz yəni dost olduğum üçün, valla bunu demirəm, gerçəkdən sizin aktrisalardan bir enerji axır içimizə. Hər halda dincəlirəm. Mən çox minnətdaram ki, siz bizim teatr haqqında Amma röpşanə elə deyil, yəni bəyənməsəydi bunu deyərdim. Mən doğrudan deyirəm. Məsələn, mən bizim doğrudan da hörmətli teatrlarımızda xalq artistinin hər zaman demişəm, ifasını görmüşəm, obraz yaratdığını görmüşəm. Sanki əzbərdən tez-tez deyim də obrazımı bitirim. Yəni ki, əzbərləməklə məşğuldur. Mən teatrşünas deyiləm. Mən sadə bir tamaşaçıyım, amma pis tamaşaçı da deyiləm. Zövqü olan tamaşaçıyım, pisi yaxşını ayıra bilirəm. İnanın, xalq artisti səhnədə sanki kağızdan oxuyurmuş kimi, beynindəki sözləri əzbə, bu obrazı yaşamır adam. Mən durdum çox sakit şəkildə, mədəni şəkildə, heç kimə toxunmadan, heç kim hiss etmədik ki, zalı tərk etdim. Və bu bir neçə dəfə olub. Amma tamaşa olub ki, göz yaşı içində haykıra-haykıra alqışlanmışam, əllərim ağrıyıb alqışlanmaq. Gəlin o tamaşadan. Gəlin o gözəl tamaşadan. Bilin, yenə deyirəm, hər bir tamaşa şedevr ola bilməz. Təbii, hamısına biz, hər kəs qəhrəman ola bilməz. Amma Azərbaycan teatrının ən böyük uğurları bu günlər demək olar ki, bitmir. İnanın mənə. Biz yaşımızın elə səviyyəsindəyik ki, bu günləri təkcə mən bir teatr adamı olaraq təkcə musiqili teatrın qayğıları ilə yaşamıram. Biz birlikdə bu günləri bütünlükdə Azərbaycan teatrı barədə düşünürük. Əqis Məhəm, siz haqqı olan insansınız mənim indi verəcəyim suala cavab vermə. Sizcə teatrlarımız həddən artıq çox deyil ki, məsələn, Mingəçevir teatrı, digər, yəni, məsələn, var da bölgələrdə o filan teatr, filan teatr, məsələn, onları birləşdirib bir toplum halında, bir nəsə, bir başqa bir teatr, yəni bütünlükdə bu bazadır, əmək haqqıdır. Mingəçevir, bilirsiniz, məsələn, dedim, Mingəçevir indi düşündüm. Müəyyən bölgələrdədir bu teatrlar. Mingəçevir teatrıdırsa, oradakı ətraf rayonlara, ətraf kəndlərə, ətraf... Yəni, onların fəaliyyəti nə qədər qənaqdaşdır? Gözəl, onlarda da yaxşı tamaşalar olur. Gəlir mi tamaşaçılar? Lənkəran teatrında da gözəl tamaşalar var. Elə gözəl aktyorlar var orada. Bilirsiniz, Şəki teatrının uğurlarından, bu günləri də biz danışırıq Şəki teatrının gözəl tamaşalarından. Gəncə teatrında Dəli Yığıncağı əsəri nə qədər böyük uğurdan... Yaxşı, bölgələri qoyduq şəhərimizin özündə. Məsələn, Akademik Milli Dram Teatrı deyiləm, bizim, necə deyilər, mərkəzi böyük teatr, musiqili teatr, yəni ki, böyük bir teatrdır. Məsələn, 3-4 teatr olsun da, amma çox deyilmi ki sizcə? Məsələn, kukla teatrı ayrıca, gənc tamaşaçılar ayrıca filan. Yəni, onlar hamısı, məsələn, musiqili teatrda hamısı birləşsin. Teatrlar nə qədər çox olarsa,
Bu benim İnsanların düşünce tarzı da çok güzel olar. İnsanlar teatra gelirse ve teatr insanların hayat tarzına çevirdilerse, ben deyim ki bundan cemiyetimiz çok uyar. Ben sadece düşündüğümü dedim ki, mesela o teatrlar, musikli teatr kimi büyük bir merkezdir. Birleşsinler, sizin güzel binanız var, güzel rehber var. Bizim Adalet Müellim'in, Veliyev'in çok güzel sözü var. Teatr elitar sənətdir. Ve insanlar elitar olması için, insanların elit duygularla yaşaması için teatra gitmeleri vacib. Varz edirəm ki, orada oynayan o aktrisalar, aktyorlar, koyulan tamaşalar, sənələşdirilən əsərlər de elitar olsun ki, tamaşaçının zövqünə xidmət eləsin. Her adam da teatrı başa düşmür. Aktyorlarınızdan razısınız mı Əlqismət müəllim? Mən razı olmasam işləmirəm bunlardan. Yani gələn gənclər. Gənclər təbii ki, gənclər de biz müsabiqə yoluyla götürürük gəncləri teatra. Yani ilde iki defa biz müsabiqə edirik. Yaxşı istedadlı gənclər gəlir mi? Çok var. Mən deyim ki, var istedadlı gənclər, o çok Almaz xanım deyir, o gənclərdir ki biz artıq işe götürmüşük. Amma təsəvvür edin ki 80 nəfər, 100 nəfər gəlir, onlardan biz ikisini, üçünü ancaq seçə bilirik. Bu yaxında bizim Emrah gənc aktörümüz çok güzel aktördü, çok güzel sesi siz var. Siz tanıyırsınız Baladadaşoğlu'nun ifaçısı. Bəli, bəli, mükafat aldı bizde. İlin aktörü adına layık görüldü. Gənclər ve İdman Nazirliğinin Baladadaş rolüne göre. Cebütüydü ama güzel. Çok güzel cebüt oldu. Afişada hansı aktrisanı görende, yani onun üzüne, onun adına göre gelenler hansı aktrisalardı veya esere göre gelen tamaşaçılar? Yani ayrı iki kategoriye bölünürdü. Tutalım ben afişada Afaq Bəşir kızını, Almaz Hanım'ı, diğer yani Nayda Orucovanı mesela gördükdə, ben sırf esere göre değil, tutalım Almaz Hanım'a göre, Afaq Hanım'a göre gelebilirim. Veya da benim günahım oynanılır. Ben bilirim ki İlyas Efendiyev böyle dramaturgudur. Ve onun eserlerinin her birini ezber bilirim. Ve bilirim ki o hansı seviyede yazıcıdır. Ve ben esere göre gelirim. Sizde necədir? Tamaşaçı aktrisaya, aktora, oyununa göre. Yoksa esere göre. Belesi var. Esere göre gelen de var tamaşaçı. Düşün, bu günleri tutar ki musiqili teatr için karakterik değil İlyas Efendiyev dramaturgiyası ilk defa gelipti. İlk defa gelipti, yenidir. Çünkü İlyas Efendiyev her zaman Akademik Milli Dram Teatrı'nda oynadı. Bəli, bəli. Baş rollerde Amalya Xanım için kalmışsın. Bu günleri afişada İlyas Efendiyev'in adını gören benim tamaşaçım tabii ki gelecek. Tamaşaçıdan tamaşaçıya fark var ve biz tamaşaçıların hamısına böyle sevgiyle yanaşıyorum. Ben size uğurlar arzu ediyorum. Onlar bizim emeğimizi kıymetlendirip gelirler. Ben size uğurlar arzu ediyorum. Ben size can sağlığı arzu ediyorum. Her ikinize. Elgismet Mehmet size. Hele çok çok isterim ki musikli teatrın rehberi olasınız. Çünkü ben bilirim ki siz çok zövgülü bir insansınız. Çok seçim eleyebilirsiniz. Bilirsiniz ki hansı eser gelip çıkabilir sahneye. Herhalde ben inanırım ki bütün rejissorlar da sizinle məsləhətləşirlər. Çünkü herkes istiyor ki zövqü olan, ağıllı, necə deyirlər, seçim etməyi bacaran, ağıllı məsləhət verə bilən insan yanında olsun. Və sizin teatr her zaman konfliktlerden, intrigalardan uzaq olub. Mən bilirəm ki, sizin bu da idarəçilik qabiliyyətinizdən irəli gəlir. Bax, bu cür yəni idarəçiliyi mən sizə uzun illər arzu eləyirəm. Daha yüksək zirvələrdə, daha yüksək pillələrdə olasınız. Buyurun. Mən qürur duyuram ki, mən bugün belə gözəl insan. Siz dünyanın bəxtəvər xanımısınız. Onun teatrında çalışıram. Valla, Əlqismət müəllim kimi insan. Valla, mən teatrda çalışıram və o fəxr bilirəm özümə. Və heç də heyfslənmirəm. Özümə söz vermişəm. Özüm özlüdüyümdə işləyəcəm və hər zaman bu teatrın qulluğunda dayanacağım. Təşəkkür edirəm. Hər birinizə uğurlar arzu edirəm. Hatırladım ki, studiyamızın çox hörmətli qonaqları, sənətşünaslıq üzrə fəlsəfə doktoru, əməkdar incəsənət xadimi Azərbaycan Respublikasının və Naxçıvan Muxtar Respublikasının, o cümlədən musiqili teatrın rəhbəri Əlqismət Lalayev, sizə can sağlığı, uğurlar. Və həmin teatrın aktrisası, Respublikanın əməkdar artisti Almaz xanım Ələsgərova, sizə də arzu edirəm ki, orada elə gözəl obrazlar yaradasınız ki, xalq artisti adını alasınız. Çox sağ olun. Arzu edirəm bunu. İnşallah. Əziz tamaşaçılar, siz Ağlım Kəsir verilişinə Kids World mağazalar şəbəkəsinin baş sponsorluğu ilə baxdınız. Hər halda bu günlərdə mənim günahım əsərinin premierası oldu. Mən bir tamaşaçı kimi orada iştirak elədim. Gözəl tamaşaydı. Hər birinizə arzu edirəm ki, gedib baxasınız. Gerçəkdən də düşünəcəksiniz, fikirləşəcəksiniz. Uğurlar arzu edirəm. Mənim günahımı səhnələşdirən rejissora
bədii rəhbərə, ideya müəllifinə və oynayan aktrisalara. Bu gözəl. Amma bir başqa sözüm də var. Mən də bir sadə tamaşaçıya. Mən teatrlarda gözəl aktyorlar görmək istəyirəm. Mən teatrlarda konflikta, necə ki, bax dedim musiqili teatrda yoxdur konflikt, intriqa. Eşitməmişəm. Hər halda jurnalistəm, eşitməmişəm. Mən başqa teatrlarda da bax bunu görmək istəyirəm. Çünki tamaşaçı kimi gedib əyləşirəm zalda. Bəzən olub ki, yarımçıq tərk eləmişəm. Mən zalı yarımçıq tərk etmək istəmirəm. Mən rejissorun sənətkarı incitməsini küstürüb getməyə məcbur etməsini mən tamaşaçıyam, istəmirəm. Mən konfliktdən, intriqadan uzaq səhnə istəyirəm. Mən istəyirəm ki, bizim səhnələrə onun, bunun yazdığı əsərlər cılız, mənasız, məzmunsuz əsərlər yol tapmasın. Mən tamaşaçı kimi xəcalət çəkmək istəmirəm. İstəmirəm, mən yaxşı rollar görmək istəyirəm, mən yaxşı obrazlar görmək, mən alqışlamaq istəyirəm, elə alqışlamaq istəyirəm ki, o alqışlardan əllərim yorulsun. Mən aktrisayam, mən aktrisayam, burada mənəm Bağdatda kör xəlifə deyənlərin, sənəti bir qəpiyə dəyməyənlərin zövqümü körlamasını istəmirəm. Körlamayın zövqümü, əgər zövqümü körləyəcəksinizsə, bu mənim günahım olmayacaq, bu sizin günahınız olacaq. Öyrənin, örnək olsun sizin üçün. Görüşərik.